Bu gündən etibarən ölkə ərazisində hərəkət məhdudlaşdırılıb. Vətəndaşların SMS ilə icazə alıb yaşayış yerini tərk etmələri ilə bağlı məsələlərdən biri də yaxın qohumunun dəfnində iştirakla bağlıdır. Bəs dəfnində iştiraka verilən yaxın qohumlar hansılardır? Daxili İşlər Nazirliyindən verilən məlumata görə Azərbaycan Respublikasının Mülki Prosessual Məcəlləsinin 19-cu maddəsinə əsasən yaxın qohumlar anlayışına nənələr, babalar, valideynlər, övladlığa götürənlər, doğma və ya ögey bacı qardaşlar, ər, arvad, uşaqlar, övladlığa götürülənlər və nəvələr aid edilib.